haqqınız yoxdur. Azadlıq. Mən sizi qardaş, mən sizi çəkirəm. Yaxşı, hep sizi buraxmırsınız. Sizi niyə buraxmırsınız? Bu kim müşahidədir? Mən niyə buraxmırsınız? Bu niyə buraxmırsınız? Bizi buraxmırsınız. Başa düşürsünüz? Bəs müşahidəçi niyə buraxmırsınız? 60 saylı Salyan seçki dairəsində səxtəkarlıq müşahidə olunur. Belə ki, seçki qutusuna seçki bülteni atmaq üçün olan hissə normaldan böyükdür. Bir bültenlə yanaşı qutuya bir neçə bülteni eyni anda atmaq olar. Bununla əlaqədar kanalımızın əməkdaşı bunu məntəqə sədrinin diqqətinə çatdırsa da heç bir akt tərtib olunmuyub. Üstəlik, jurnalistdən çəkiliş üçün icazə vərəqi tələb edilib. Qutu böyüdü. Birdən artıq. Seçki keçə bilər. Çəkmişəm. Seçki məcəlləsinin 103.3-cü maddəsində seçki qutusuna seçki bültenin salınması üçün yarıq eyni zamanda birdən artıq seçki bültenin salınması imkan verməməlidir. Bu maddəyə uyğun olmayan seçki qutuları aşkar edildiyin kimi akt tərtib edin. Bu sizin Azərbaycan dövlətinin peçatı, bu kanalın adı, kanalın rəhbərinin adı və VÖN. Bu da bizim ayın xüsusi müxbir, ayın 28-ci ay 2020-ci ilə qədər xüsusi müxbirəm. Bəli. Onun vəsiqəsini verə bilərsən. Onun vəsiqəsi olmur bizdə. Biz jurnalistik. Yəni, biz o qanunlara əsasən videoları tərtib edirik və göndəririk MSK-ya. MSK da bu videoları telekanallara və sosial şəbəkələrdə paylaşır. Yəni, başlayın. Buyurun. Buyurun. Məşvərəsi Paşayev Ramin. Məntəqə sədri bizə sərgiyəndən diyanır, diyanır deyir ki, oturmur orada, qalxmır orada. Siz müşahidətisiniz, sizə yazmaq haqqınız var. Xahiş edirəm, çəkiliş yaparım. Niyə? Necə yəni? Bu icazə yoxdur. Yoxdur da. Kimdə icazə yoxdur? Biz jurnalistik. Bizim heç kim maneçiliyimiz yoxdur. Çək, qardaş sözlə çək. Buyurun. Bizə elə müəllim deyir ki, oturun qalxın. Biz də neçə dəfə etirazımızı bildirdik. Elə biz müəllimə elə mən deyirim ki, İçəridə hər hansı bir qanun pozuntusu görmüşsünüz? Hələ ki, Mən dedim ki, harada yazılıb ki, kimsə deyir, mən jurnalistəm, seçki bülteni olan hər bir yerdə mən çəkiş apara bilərəm. Buyurun, bu sizin bizim vəsiqəmiz. Bu müxbiri vəsiqəçisə hal-hazırda mən seçkidə iştirak edirəm. Və seçkinin şəffaflığını yoxlamaq üçün mən çəkiş apara bilərəm. Hörmət deyəndə mən sizə hörmət eləyirəm əslində burada. Oktay bəlli. Polis, çağırın. Oktay bəlli. Bizə bir götürəyim, verin biz yerə edəm, uşaq qoyub gəlmişik. Polis çağırın. Polis çağırın. Çağır da. Mən niyə çağırın? Mən bəxtimə düşdü bu da. Sizin orada vəsiqəniz olmalıdır. Vəsiqə? Bəli, seçki komissiyası. Bəli, indi akt tərtib edin, zəmin tonsu qutuya qarşı. Sizin əgər var idisə, telefonda mənə göstərirsən, ancaq bu başqa şey. Vərəq çıxardım, göstərim sizə. Seçki komissiyasından bizə bax, belə bir sizin olmalıdır. Xeyr. Biz jurnalistik. Xüsusi müxbirəm. Və ayın 28-dən... Buyurun, buyurun. Oğlum belində söz. Buyurun. Mən oğlum yerisində olurdu ki, çəkiliş olur, 18 yaşlı yuxarı keçmiş vətəndaşdır. Səqlə adamın çəkilə... O yazın evəsi belə də. Mən seçki qutusu ətrafında və vərəqlərin ətrafında, siz kəsdiyiniz yerdə də mən bu çəkiliş apara bilərəm. Və o çəkilişlərin hər bir vərəqi bir-bir kəsdiyinizi çəkməliyəm. Buyurun. Siz bir dənə zəhmət olun, qanun vericiliyi açın, görsənin ki, bu da jurnali çəkə bilər ya, yox. Yoxdur biz gedirik. Vətəndaşlar gözləyirik. Vətəndaşlar gözləyir. Vətəndaşlar imkan verir, o sənə edir axı. Olmaz axı çəkilir. Niyə olmaz? Niyə olmur? Olmaz. Kim deyir sizə? O da gəlir. Nə qədər məntiqədə var, saxtakarlıqlar ortaya çıxmalıdır. Yoxdursa işimizi görürüz. Vətəndaşların yola salmaq işim yoxdur. Olmazdı da. Əgər eləcək.
Hamısı kesmişdir. Bu yox, bu yox. Hə. Burada da verəcəm. Gəlsinlər, deyə də gəlsinlər. Dediniz orada polisə? Sağ ol. Mərkəz ses komissiyasına sizin əlinizə vəsiqə götürün. Buyurun. Bir kabine keçmiş zəhmət olmasa. Hə, hayır, hayır. Hayır, hayır, tabii. Boş önce hazırdır. Mən işimdən burada. Hazırsa ses kutu saatim. Zəhmət olmasa kutu barədə akt tərtib eləyin də. Mən sizə hər cavab verəm. Necə istəyirsiniz? Polis çağırın. Sırf qabaqda saxlamayın. Yox, çünki mən burada dayanmalı deyiləm. Mən getməliyəm. Akt tərtib eləyin. Siz onları saxlamayın. Sonra mən oturdunuz. Yəni müşahidəsinin yeri var. Xeyr, müşahidəsi oturmaya bilər. Xahiş edirəm, mən sizə artıq cavab verəm. Gözünüzü zəhmət olsa bu tinə qabağa çəkin, müşahidəçilər görsünlər. Görürlər onlar. Akt tərtibinin qutu var idi. Bir daha göstərirəm. Polisi çağırmadınız. Çağırın, bax qanun deyil. Oradan polis var gəlsin də, demədiniz. İşin manisini görürlər. Bir də zəhmət olsa bu tinləri qabağa qoyun. Qabağından deyil. Şo, bu qoyun hamı da baxsın.